Xanım Yasalan, bugün mən sizə təhəng yarpağı necə tutmağın qaydasını göstərəcəm. Onun üçün bizə təzə təhəng yarpağı lazımdır. Yarpaq ötməmiş olmalıdır. Cavan və yaşıl. Yığır o hamısı balına. Çox sıx yığmaq lazım deyil. Təhəng yarpaqları bankalara yığdım. İndi təzə qaynadılmış suyu dökürük ayrı bir qrafinə. Bir balonu məndə ardasa bir qaşıq yarım tuz gedər. 1 qaşıq. Onun üçün 3 qaşıq tuz tökəcəm. O qaynamış suda əməli qarışdırıb həll eləyirik. İlə adam olur, soyuq suyuna da tutur. Amma soyuq suyuna mən məsləhət görmürəm. Təzə qaynadılmış qaynar süt ötəndə daha yaxşı qalır o yarpaqlar və saf qalır. Gözümüz həll olunur. İndi onu yavaş yavaş Əl yandırmamış döçürü yarpaqların üstünə. İhtiyatla. Su yarpaqların üzərində suyu ötürmüşlə yarpaqları bağlamalıdır. Gördüyünüz kimi yarpaqlar öz rəngi dəyişib, qaynar su tökdüyünə görə. Vururuq qapaqları, adı bir qapaq, heç nə. Siz də bankalar kapronu qapaqları ilə də eləyə bilərsiniz. Vururuq və qoyuruq sərin yerə. Təhəng yarpaqları tez-tez açıb baxmalısınız ki, üzərində su olsun. Yəni, yarpaqların üzərində mütləq belə su olmalıdır. Məni izlədiyiniz üçün sizə minnətdaram, təşəkkür edirəm və hələlik.